أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا عبادي الذين امنوا ان ارضي واسعه فاياي فاعبد والذين آمنوا وعملوا الصالحات لا نعم اجر العاملين الذين صبروا وعلى ربهم يتوكلون وكاين من دابه لا تحمل رزقها الله يرزقها واياكم وهو السميع العليم ولئن إيه سالتهم من خلق السماوات والارض وسخر الشمس والقمر ليقولن الله فأنا يؤفكون ولئن سألتهم من خلق السماوات والأرض وسخر الشمس والقمر لا

ولئن سألتهم من نزل من السماء ولئن سألتهم من نزل من بسم الله الرحمن الرحيم. قل <applause> في الملك ولم يكن له شريك في الملك ولم يكن كبره تكبيرا وكبره تكبيرا ولم يكن له شريك يكن له ولي من الذل وكبره تكبيره بسم الله الرحمن الرحيم وَكَبِرُهُ تَبِيرًا بِاسْمِ اللَّهِ الرَّحْمَنِ الرَّحِيمِ أَمْ حَسِبْتَ أَنَّ أَصْحَابَ الْكَهْوِ وَالرَّقِيمِ كَانُوا من آياتنا عجبا أم حسبت أن أصحاب الكهف والرقيم كانوا من آية إنا عجبا صدق الله العلي العظيم اللهم صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار اللهم صل على محمد وآل محمد مبارك جمع جنون ذاك أبلار مزين قل الله <coughs> نورانية <دم> bu müqəddəs kitabə ehtiram duymağımıza və oxuyub əməl etməkdə oxuyub əməl etməyə nail olmağımıza və qiyamət günündə bu kitabla məşgul olmağımıza, əməl dəftərlərimizin qiyamət günündə sağalımıza əti olmasına İslam peyğəmbərimizin və əhl-i baytinin paçuruluqları haqqında salavat deyək. Allahumma salli ala Muhammad wa ali Muhammad Vətənimizin uğrunda canlarını itmiş dəyərlü şəhidlərimizi yad edəyək. Məqamlarının yüksəlməsinə, qazilərimizin sağlamat olmasına, yaralı olan qazi əskillərə şəfa, mərhə, mərhəmmət olması üçün Peyğəmbər və Əli Peyğəmbərə salavat deyək. Allahumma salli ala Muhammad wa ali Muhammad. Onunlaça xutbənin qəldərimizdə təsirli olmasına ləhazımızın salamat olmasına, aqibət axirətin xeyrə gəlməsinə, bizi dünyan bütün müsəlman qardaşbazlarımızın salamatlıqlarına, aqibət axirətlərinin xeyrə olması üçün İslam peyğəmbərlərin və əhləbeyt haqqında salavat deyək. Allahumma salli ala Muhammad wa ali Muhammad أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم <clears throat> الحمد لله رب العالمين بارئ الخلائق أجمعين بائس الأنبياء والمرسلين خالق السماوات والأرزين ثم الصلاة والسلام على سيدنا ونبينا ومولانا أبي القاسم مصطفى محمد صلى الله عليه وآله وسلم və alihə tayyibinə təahirin el-məsumin və ləənətullahi əla ədāihim əzməin minəl ana ilə qiyami yawmiddin Qurani-Kərimin əsər surəsində Allah zəmana and içib buyurur ki insan ziyandadır Sonra müəyyən insanın ziyandan qurtaracaq amilləri sayır ki, nələr olsa insan ziyan eləməz. Biri və birincisi budur. Biri o kəsdər ziyan eləməyib ki, və təvassum bil haqq. Onlar haqqa dəvət edənlər. Onlar haqq tövsiyəniyinlər İnsan başqalarına haqqı tövsiyə etmək üçün gərək əvvəlcə özü haqqı tanıсын. Haqq bu qədər bəsit və bu qədər sadə bir anlayış və mövzu deyil ki, tanımaq və tanıtdırmaq asan olsun. Əvvəlcə özün tanıyasan haqqı ki, sonra kimisə o haqqa dəvət eləyəsən və dəvət elədiyin haqq olsun. Sən əgər özün haqqı düz tanımamısansə, özün o haqqa təslim olmamısansə, insanları dəvət elədiyin artıq haqq deyil, sənin zənn eləyindir. Yoxsa haqq carçısı çox olacaq. Əgər haqqı dəvət eliyən özü haqqı tanımasa nə özün azməyəsən nə də başqasına tövsiyə eliyəndə onu azdırmayasan onun da yolun dəyişməyəsən haqqı tanımağın ən əsas yolu ağıldır ağlın vasitəsi ilə insan çox şeyləri tapa bilir Çox şeyləri tanıya bilir. İnsan peyğəmbərin kəlamını tanıyır, insan Allahı tanıyır, dərk eləyir. Onların höccət olmalarını dərk eləyir, başa düşür. Mühim bir sual çıxır ortaya. O da budur ki, necə olur ki, insan bəzən çalışır, təlaş eləyir. Ci haqqı tanısın, amma səhv eləyir. Səhv tanıyır. Və bəzən dərin bataqlıqlara düşür. Düşüncə bataqlığına düşür, fikir bataqlığına düşür. Və lap da dərinləşə bilər bəzi səbəblər və amillər var ki, qoymur insan haqqı tanısın. Ya tanısada qoymur düz tanısın. Mane olur o səbəblər, o amillər mane olurlar. Ağıl insanın ixtiyarında dır. Ağıldan necə istifadə eləmək lazımdır, onu da bilir insan. Amma bir sıra amillər var ki, insanın ruhu ilə əlaqəli məsələlərdir. Yəni haqq mövzusunda bizim ruhumuzla bağlı çox ciddi məsələlər, mövzular var. Dinçi haqqdan ibarətdir. Və o haqqı tanımasan, dini də tanımayacaqsan. Peyrambəri, imamı, bunların hədəflərini, bunların heç birini başa düşməyəcəksən, çünki haqqı başa düşmək lazımdır əvvəlcə. Ona görə də Allah əvvəllərindən deyir ki, haqqı başa düşməyən, haqqı tövsiyə eləməyən ziyan eliyib. Bu da ruhla bağlı bir məsələdir. İnsanın ruhu ilə bağlı müəyyən mövzular var. Yəni ruhunda baş verən müəyyən amillər var. İnsan özü də bilmədən o amillər insanın insana təsiri qoyur. Və ağlı qoymur düzgün işləməyə. O ruhdakı müəyyən amillər qoymur insanın ağlı düzgün nəticə alsın. Qoymur insan doğru yolla keçsin, doğru yolu görsün, tapsın. Ağılı düz işləməyə imkan vermir, düz nəticə almasına imkan vermir. Mümkündür insan mübtəla olsun bənzə bağlılıqlara, ruhi bağlılıqlara. Gəlb bir sıra şeylər istəyir. Ruhlu, ruhumuz bir sıra şeylər istəyir və istəmir ki, onu haram yolla ələsin. <coughs> Baxın, proses proses burdan başlanır. Ki bizim bağ, ruhumuzun bağlantıları ki, ola bilər biz bunu eşidəndə çox ciddi almırıq. Çox diqqətə almırıq. Amma mən hətta hər kəsdən xahiş eləyərdim ki, bu çox-çox ciddi alnası bir mövzudur. Ona görə ciddi alnasıdır ki, bizim ruhumuz müəyyən şeyləri istəyir. O Allah istəyən şeylər deyil. Bağlantıda da bağlanıb nəyəsə. O bağlandığı şeyi istəyir. Amma onu haram yolla əldə etmək istəmir. Başlayır nə ilə mə? Baxın, dinin içində azğınlıq, dinin içində fitnə, dinin içində saxtakarlıq, yalanlar, filanlar burdan başlanır. Başlanğıclarının hissələrinə biridir burasıdır başlayır onu halal yollarla axtarmağa. Öz istədiyini halal yollan axtarmağa başlayır. Artıq Allah istəyənin dalınca getmir. Öz istədiklərini halal yolla necə tapıb əldə etmək olar, onun axtarışına çıxır. Özü üçün dəlil axtarır. Öz istədiyini halal eləməyin yollarını axtarır. Və şeytan da kömək eləyir. Elə yollar tapasan ki, şeytan burda girir araya. Ki sən elə yollar tapasan ki, nəticədə onun istədiyi nəticəni alasan. Başlayım müqəddimələr insan üçün düzməyə, hazırlamağa. Elə müqəddimələr insana təqdim eləsin ki, o müqəddimələrlə şeytan istədiyi, ya ruhunun istədiyi o bağlantıların istədiyi nəticələrə gedib çıxasan elə təkliflər ver gör insana ki o təkliflərlə sən özün istəyən nəticəyə çıxasan ya bir əqli dəlil tapır sənin üçün ya bir ayə tapır sənin üçün ya bir hədis tapır sənin üçün ki əsaslandırır Sənçe bu istəyini yerinə yetirirsən, həyata keçirdirsən? Narahat olma. Burada qorxulu təhlükəli bir şey yoxdur. Din sənə icazə verir. Din dində bu şeylər var. Hardan çıxdı? Deyir bu ayə var. Ayə icazə verdi. Hədis var. Başlayır sənin öz ruhunun istədiklərini, yəni öz istədiklərini həyata keçirtmək üçün sənə O ya hədislərlə yalançı dəlillər düzəltməyə ki öz fikrini onla əsaslandırsın. Hətta sonra başqa dəlillə də göstərsən o insana qəbul eləməyəcək. Bəzən insan başa düşür bu haqqdır. Ya istəsə başa düşər bu haqqdır. Amma qəlb bağlantılarının dalınca gedir. Allah işarə elir bu mövzuya. Bu ay hesabul insanu an najma uzama. Bu sümükləri bir yerə yığa bilmərik biz. Ya bizim üçün bu çətindir. <coughs> Bəla qadirin ala an nusviya banana. Bu sümü yox, biz biz barmaq izinə qədər bir yerə yığacağıq siz barmaq izinizi də eyni eyni yenidən xalq eləyəcəyi. Elə fəlçləşirsən ki, Allah bu işi görə bilməz, büyüq qadırdır bu işə. İnsan da əslində bilir. Bilir Allah bu işə qadırdır. Ya istəsə başa düşər Allah bu işə qadırdır. Bəs niyə inkar elir? Ki yox, Allah bunu düzəldə bilməz, nə bilim bu axı bəli yuridul insan li fecra amame allah dey niye inkar eləyir insan niye qəbul eləmir insan deyir, çünki günah eləmək istəyir çünki öz istədiyi kimi yaşamaq istəyir Bəzən də dinə gəlir, bunun içində başlayır öz istədiyi kimi yaşamğa. Öz istədiyi kimi din yaşamaq istəyir. Öz istədiyi dini həyatı yaşamaq istəyir. Qalbinin istəyi ilə üst-üstə düşmür Allahın istədikləri. Qalbinin istəyi ilə üst-üstə düşmədi başlayır qəlbinin istəyini həyata keçirdə bilmək üçün dəlil sübutlar axtarmağa. <coughs> ya ya belə olur ya da heç ümumiyyətlə dinə gəlmir, tam azad yaşamaq istəyir. Öz öz başa düşdüyü mənanada azadlıq. Yəni məsuliyyətim olmasın. Əməllərimin haqqı hesabı olmasın, hesab kitab olmasın. Cəhənnəm əzabının qorxusu ilə yaşamasın. <coughs> Ürəyin nə istəyir, onu eləsin. O başa düşür ki, desə Allah buna qadirdir, gərək bu Allaha iman gətirəsən. O bunu başa düşür. Gərək onda günah eləməyəsən. Gərək onda haqqa girməyəsən. Bunun istədiyi nəticəyə çıxıb gəlib çıxmayacaq məsələn. Bunun istədiyi kimi sonlanmayacaq məsələ. Ona görə əvvəldən inkar edir. Din, iman qiyamət. Bula rəhimət vermir. Niyə vermir? Əgər şəbət olsa yükü ağır olacaq. Din gələcək, onda deyəcək, baxışlarına nəzarət elə, qulağına nəzarət elə, dilinə nəzarət elə, düşüncələrinə nəzarət elə və s. başlayacaq mövzular. Çətin işdir, məsuliyyətli işdir. Ona görə bir kəlmə əvvəldən deyir ki, yo bunlar olmayacaq. Bunlar boş şeylərdir. Ağıl bunu başa düşə bilər, ağıl bunu başa düşə bilər. İstəsə başa düşür. Bu insanın ruhu və psixologiyası ilə bağlı olan bir məsələdir. İnsanın qalbi bir şey istəmirsə, ona əhəmiyyət vermir. <tuh> Mən ola bilərəm siz deyə fikirləşəsizsüz ki, Bu bu mövzunun bizim həyatımızla nə kimi əlaqəsi var? Bir 5-10 dəqiqə də səbirli olsos, mən mən mövzunu açacağam sizin üçün. İnsanın qalbi bir şeyi istəmirsə, ona əhəmiyyət vermir. Bu çox ciddi bir məsələdir. Çox ciddi və çox da təhlükəli bir məsələdir. Yəni biz nələrə əhəmiyyət veririk? Biz elə bilirik, biz elə zənn edirik ki, biz guya ki Allah deyən şeylərə əhəmiyyət veririk. Bir çox vaxt bizim qəlbimiz nəyi sevmirsə, ona əhəmiyyət vermir. Yəni qəlbimizin sevdiyi şeylərə biz əhəmiyyət veririk. Əgər qəlbi bir şey istəsə, istəsə sübut eləsin onu əldə etmək üçün nə qədər dələn desən gətirib göstərəcək. İzah edəcəyəm. Yox, məsələn də mən ki bunu eləmişəm, mən ki bu əməli elədim, bu hərəkəti elədim, bu dəlilə görə elədim, bu səbəbə görə elədim, bu belə, belə olmalı idi. Əgər eləməsəydim belə olardı, belə olardı. Bi, nə qədər söz söhbət istəsən düzəndəcək. Əgər qəlb istəməsə, onda elə şübhələr axtarıb tapacaq. Elə vəsvəsələr axtarıb tapacaq, tapacaq. Bu bulaq xurafatdır. Bu belə bu şeylərdir, lazımsız şeylər. Görmürsüz? Dünya hara gedib çıxıbsız? Hələ nəyin müzakirəsini eləyirsüz? Harda qalmışsınız siz? Görünə qəşəng şübhələr düzəldinlər. Dünya gedibsə, demək ki, sən də dünyada düz gedib, səf gedib, ona baxmalısan. Dünya hara gedibsə, sən də qoşulmazsan ora sən də getməlisən. Nə qəşəng əsaslandırır. Dünya hara gedibsiz? Qayıdıb nəyin müzakirəsini eləyirsüz? <laughs> Dünya getsə də gedib orada da olsa başa düşür ki yüz illərlə gəlmiş mənəvi təcrübələri atmaq lazım deyilmiş. İndi bu ayrı bir mövzudur. Əgər qalb istəsə bir şey eldinəsə ona mütləq dəlillər tapır. İstəməsə də şübhələr, şübhələr tapır. İnsan belədir. Çox az insan bu şeyin öhdəsindən gələ bilər və fikir versək, biraz diqqətənəsə görərək ki, bizim hər birimiz buna mübtəla olmuşuq. İndi az ya çox, hər birimiz mübtəla olmuşuq buna. Yəni o, qəlbimizin dərinliklərində əslində bizim müdafiə elədiyimiz mövzular, bizim dərin gətirdiyimiz haqq olmasını isbat eləmək istədiyimiz mövzular əslində qəlbimizin bağlantılarına uyğun gələn şeylərdir. Görəsən, mənim istəklərimlə toqquşanda nə baş verir? Ora gələcəm. Əksərimiz buna məbtələ olmuşuq. Gənc çalışaq haqqın arxası ilə gedək. Haqq istəyələrimizə görə, mənfəətlərimizə görə, bağlantılarımıza görə dəyişməyə, dəyişməyə çalışmayaq. Sən evdə ata görsün səfirlədin. Uşaq soruşur, məsələn, bu niyə bel elədin? İndi deyə bilmirəm axı səfirlədin, başlayır izah eləməyəm. Ordan gəlir, burdan gəlir, başqa-başqa yerlərdən yanaşmalar, filanlar axır bir yerə gəlsin çıxsun ki balam atam ki bunu elədi elə bu belə olmalı idi deyə belə elədi cürəti <laughs> cürət, cürət elir deyə bilməz məsələn ki düz eləmədim mən məxsusən məxsusən o məsələlər ki biz istəyirik dinə nisbət verək çoxlu amillər ola bilər şeytan kömək eləyir insan səhv nəticə alsın Ayədən, hədisdən səhv nəticə alasan, səhv çıxarış eləyəsən. Nə səbəb olur insan belə görür məsələni? Nə səbəb olur? İnsan bir şeyi sevməyəndə hətta düzgün görə bilmir onu. O səsi ki, sevmir, onu düz eşitmir. Bir-birinin gözündən düşsə, Ancaq onun qız pis tərəflərini görəcəyəm. Bir nəfər deyir biz tələbə idi Avropanın şəhərlərindən birində. Orda psixologiya dərsi oxuyurduq. Deyir bir gün müəllim gəldi, daxil oldu otağa, dərs başladı. Dərs başlayan kimi götürdü, başladı lövhədə müəyyən sözlər yazmağa müxtəlif dinlərdə sözlər yazdırırdı, yazırdı. Tələbələr də hərə bir, məsələn, bir yerdəndir, biri ərəbdir, biri türkdür, biri ingilisdir. Müəllim də deyir, başladı hər dildə kəlmələr yazmağa, lüğəyə. Məsələn, yazıb qutarandan sonra ərəbə üzün tutdu, dedi ki, məsəl o ərəb dilindəki sözü yazıp, dedi, bu sözün mənası nədir? Dur ərəb baxdı, dönüşü, mən bilmirəm o necə bilmirsən bu sənin dilində yazmışam ərəb dilindədir bu duyuram bilmirəm bu mənasını bir sonra mən fikirləşdim şey o söz yaxşı söz olmuyor pis söz olub deyə həm həmişə onun üstündən keçib getmişəm yəni heç vaxt o sözün o sözə əhəmiyyət verməmişəm bu mənasına nədir harda iş, işlədirlər bu sözü pis o yaxşı olmadığına görə mən əhəmiyyət verməmişəm ona Ded dərsdə bizə əməli şəkildə sübut elirdi ki, insan nəyi sevmirsə, nəyi xoşlamırsa, ona əhmiyyət vermir insan. Onun üstündən keçib gedir. Onu görsə də görmür, eşitsə də eşitmir. Fikir vermir ona. Gərək ki səbəb olsun. Yəni hər hansı hər hansı bir səbəb olsun, o məsələyə fikir versin. Yoxsa insan sevməsə fikir vermir. Məsələn biz adi vaxtda kitab oxuyur insan. Hansı məsələlərdən ki, xoşu gəlmir, o məsələlərə çox diqqət eləmir. Hətta olur da insanda, yoxsa ikinci dəfə oxuyursan, onda isə keçən dəfə oxuyanda elə belə bu bu mövzular yazılmamışdı kitabda. Çünki həmin vaxt onu sevməmsən deyə fikir verməmsən, oxuyub keçib getmisən üstündən. Elə belə sən görmədin. Bu bir həqiqətdir. Çünki insanın haqqı görməyində, haqqı eşitməyində batini meyllərin təsiri var, ruhun istəklərinin təsiri var. Yəni din ki, bizə haqqa dəvət eləyir, o haqqa gəlmək üçün, o haqqda olmaq üçün ruhla məşğul olmaq lazımdır. Ruhun meyllərinin o haqqı tapmağımıza təsiri var. Görsən öz meylinə uyğun bir Bir dənə ayə tapır. Bağlanır tutur o ayədən. Onda 10 on dənədə o ayənin əleyhinə, o mövzunun əleyhinə məsələn dəlil gətirsən onun qəbul edəmir. Amma bir dənə ayədən tutub. Düymən danışan söz haqqdır. Niyə haqqdır? <laughs> Çünki ayə deyir də, ayə belə deyir. 10 dənə o ayən dən fərqli ayələr var deyirsən ki, məsələ belə deyil, qəbul edəm deyir Quranda ayə var. Yəni bu şey bu mövzu belədir. Quran belə deyir. 10 dənə də Quran ayəsi gətirsən, elə bir sən gətirənlər Quran ayəsi deyil. Ona qəti təsir edə bilməyəcək. Qəbul edə bilməyəcək. Hədis də belədir. Bu aminlərdən biridir. Səbəb olur insan haqqı tanıya bilmir. Haqqı tanıya bilmir. Yəni elə fikirləşir ki, haqqın arxasıza gedir. Elə fikirləşir, zənn edir. Elə fikirləşir ki, haqq pərəstdir. Quran, hədis, aql nə deyir bu barədə? Ona çoxdur mühüm olmur bu ki, bu nə deyir? Əsas odur mən nə istəyirəm? onu axtarım tapım. Nəncə onlar nəyi deyir, Quran nəyi deyir, o mühüm deyil olsun. Mən nə istəyirəm mühümdür. Mən istəyən dəlil Quranda var, yoxsa yox. Varssa verin mən onu ələndə edim. Bax budur. Niyə belə olur insan? Niyəsə budur çünki əvvəlcədən fətvasını vermişdi. Öz zehnində öz şuur altında belə deyir ki, məsələ belə həll olmalıdır. Məsələ belə nəticələnməlidir. Çünki mənim ruhumun istəyi budur. Ona görə o ki mən deyirəm düzdür, düşüncəli yaşayış tərzi başlayır. Öz fikirləşdiyinin ziddinə olan bir dəlillə rastlaşdısa da deyecək bu ayə, baxın, baxın bir neçə dəqiqəlik danışıram. Bu yerə gəlib bir dənə çatmaq üçün danışıram. Öz zehnindəki olan dəlillə, ki özü üçün bir dəlillər düzəldib va. Onun əleyhinə bir dəlillərlə də rastlaşsa, deyəcək ki, qoy bir düşünün bəlkə mən düz başa düşməmişəm. Deyəcək bu ayənin bu məsələyə dəlanəti yoxdur. Bu ayənin mənası bu deyil. Yəni dinin hansı göstərişləri ki, bunun ruhi bağlantıları ilə ziddisə, bunun öz istədiyi həyata mane disə, dinin hansı göstərişləri ki, ayə-hədislər ki, hansı o qanunlar ki bunun mənfəətləri ilə toqquşursa deyəcək ki onun mənası bu deyil. O başqa mənadadır. Üstündən keçib gedəcək. Əgər istəsək bu bəlayə mübtəla olmayaq, istəsək bu bəla ilə mübarizə aparaq, gərək içimizi düzəldək. Çox hədis bilməklə, çox ayə bilməklə, nə bilim şəriət kitabını əzbəri bilməklə Bilgi burada çox da rol oynamır artıq. Bizi bir çox vaq bilgilərimiz aldadır. Biz bilirik və elə bilirik ki, yaxşı adam olmuşuq. Biz 5-10 də nə kitab oxumuşuq. Elə cuman eləyirik ki, o bilgi bizi yaxşı insan eliyib. Qətiyyən belə bir şey yoxdur. Bilgi insanı dəyişmir. Bilməy o deməy deyil mən yaxşı adamam. Bunu başa düşməli. Ömür də gedir, vallahi. Ömrün yarısından çoxunu aldatdıq da. Heç olmasa bir gün özümüzə deyək ki, axır başa düş ki, bu belə deyil. Başın düşməy bilmək islah olmaq anlamında deyil bilmək paçlanmaq mənasında deyil. Bir şeyi bilirsənsə o demək deyil ki, hələ sən yaxşı insan olmusan. Ruhla məşğul ol. Ruhunu paçlamaq lazımdır. Bununla mübarizə aparmanın, bir dənə yol parmanın, bir dənə yol var içimizi düzəltməli. Ona görə bu məsələni araşdıranda gərək özümüzü hazırlayaq ki, əvvəlcədən ki, mənim xeyrimə də olsa, ziyanıma da olsa eyni baxacam məsələyə. Əvvəlcə də öz ruhiyyəmizi düzəldək. Ola bilər o alınan nəticə, əldə olunan nəticə mənim istəyimlə üst-üstə düşmədi. Mən mənfəətlərimlə üst-üstə düşmədi. Uyğun olmasın. Yəni mən bir mövzunu araşdıranda əvvəlcə bunu özümə qəbul elətdirəm ki, bax mənim mənfəətlərimlə üst-üstə düşməsə də qəbul edəcəm. Yəni cavab nə olsa, məmnun fərq eləməyəcəm. Ola bilsin ayədən, hədisdən çıxan dəlil mənim xoşuma gəlməsin. Ola bilsin. Dünyanı bu gün elə bir vəziyyətə gətiriblər. Bu gün insana elə yaşayış təqdim eləyirlər ki, ayədən, hədisdən çıxan o yaşayış tərzi böyük ehtimal zahirən o yaşayışla uyğun gəlməyəcək. kol sənə seçimi və ki hansını seç seçmək istəyirsən? Sən hansını yaşamaq istəyirsən? Vay o gündən ki, içün bir şeyi yaşaya, çölün bir başqasını. İçin dünya həyatını yaşayır, çölün dindar kimi yaşayır. Vay bu gündən ki Dünyanın bizə təqdim elədiyi həyatı içimiz arzulayır, içimiz onu yaşayır. Amma çölümüz bir təqvallı mömin, duaları müstəcab olan filan bir həyat tərzində bir qəlibə girib. Bunu təyin eləmək lazımdır ki, bax mənim xoşuma gəlməsə də mən qəbul eləyəcəm. Başqaları bəyənəcəyə və bəyənməyəcək, mənim üçün fərq eləməməli. Bular olmasa insan ayədən düz nəticə ala bilməyəcək. Özü də bilmədən vəsvəsə ilə səhv nəticə alacaq, səhv istiqamətə gedəcək. Qurani-Kərimdə bu danışdıqlarım Allah ayəylə deyir. Bura qədərki danışdım. İndi ismim Allahın sözüylə möhkəmlədim danışığımı. Quranda Allah bürür və mən yaşu çuq qorxulayəd ya. Özüm də oxumamışdan qaba Allaha sığınıram bu yəndən oxuyanda. Allaha pənah aparıram. Bürü və mən yaşu an zikrur rahman nuqayyz lahu şeytanan fa huwa lahu qarin. Allah deyir bir qrup insan var. Şeytan həmişə onlardandır. Həmişə. Qəribəsi bu sundadır, ayənin. Deyir onlar elə güman eləyirlər ki, həqiqətən Allaha sığınıram. Allaha pənah aparıram. Deyir onlar elə güman eləyirlər. Deyir, bir qrup insan var, Allah deyir. Şeytan həm şollarla da, həmmişə. Yəni danışır, şeytanın payı var, düşünür, şeytanın payı var, gülür, ağlayır, dostluq eləyir, dindarlığı eləyir. Ailə başçısıdır, xanımdır, kişidir, fərqi. Şeytan deyir həm şollarla, bir qrup, bir ittifaq insan var. Qəribəsi burasıdır, pənah aparılası yer burasıdır, deyir. Onlar elə güman edirlər ki, doğru yolla gedirlər amma Allah deyir bir qrup insan var, şeytan həm şọlarla da. Amma onlar ilə güman edirlər ki, düz yol gedirlər, doğru yol gedirlər. Yahsabuna <laughs> annahum muhtadun. Nə insan dey belə olur ki, şeytan buna hakimlik edir. Amma özü elə bilər düz yol gedir. Varda belə insanlar söz qəbul eləmaz. Nəsihat qəbul eləmaz. Bəla gəlir başına 1-2 aylıq, təsirə düşür bir az, sonra yenə getdi. Belə, yəni amma elə güman eləyir ki, bu düz gedir. Hətta hamı gərək belə getsin, belə fikirləşir. Niyədir belə olur insan? Və mən yaşu ən zikr-i Rəhman. Deyil, çünki Allahın zikrindən üz döndəriblər. Allahın yadına salmaqdan üz döndəriblər, üst çeviriblər. Allah deyir: Məni yada salmaqdan üzsün çevirdi. Mən də deyir, şeytanı onun dost elədim, qərin elədim, yaxın. Hansımız beləyik ki, hər əməlimizdə Allah yadımızda olsun. Allah deyir, biz ona şeytanı qoşarıq. Əgər məndən məni yada salmaqdan üst çevirsə, məni zikr eləməyindən üst çevirsə, qoşarıq şeytanı ona. O da nə vaxt başlayır birinci nəfsdən. Əvvəlcə təklif verməklə başlayır. Sonra insanın məbudu olur. Əfərə ayta mani tahaza ilaha hu hava. Beyrəm bədi gördün öz nəfsini ilahil, yəni məbud elədi onu. Ona artıq o onun məbududur. Avəl vəsfəsə ilə başlayır, sonra o olur onun məbudu. İnsan artıq öz nəfsi istəyinə ibadat eləyir, öz istəyi ilə Allah istəyi toqquşdu. Təbi əhliyyət olaraq öz istəyinə dalaca gedəcək. Əgər insan istəyirsə haqq yolunu tanısın, haqqı tanısın, görə təqvalı olsun. İn tettequllah yecallakum furqana. Çünki əgər siz təqvalı olsanız sizə furqan verərəm. Hər işdən çıxış yolu, hər çətinlikdən çıxış yolu. Təqva yəni Allah'a təslim olmaq. Peyğəmbərin vaxtından bu günə qədər ən böyük bəla Allah'a təslimiyyət. Namaz var, oruc var, o var, bu var, amma Allah'a təslimiyyət azdır. Bir qrup insan var idi, peyğəmbəri gördülər. İslamın göstərişlərini eşitdilər. Gördülər, qəlbi istəkləri ilə uyğun gəlmir. Yəni peyğəmbər deyənlə mənim içimin, ruhumun istəkləri uyğun gəlmir. Düdlə biz qəbul eləmirik. Hamı belə idi. Bax, problem burdadır. Hamı belə deyildi. Və bu gün də hamı belə deyil. Bir qrup insan var, eşidir, qulaq asır, deyir, yox, mən qəbul eləmirəm. Bu mənada yox ay, o səhvdir. Deyib, bu bu danışdıqlar mən qəbul, mən bu həyatı yaşaya bilmərəm, mən qəbul edəmirəm bunu. Bu qrup insanlar şükürlüdülər. Çünki hamı belə deyildi. Bəzilərinin deyədi, bəziləri deyir, qəbul edirik, qəbul elədi. Qalbinin bağlantısı ilə İslamın sözü uyğun gəlməyəndə fikri dəyişdi. Və demədi din yalandır baxın demədi din yalandır islamın sözüylə nəfsinin sözü qəlbi bağlantılarının istəyi yəni allah istəyi ilə nəfsinin istəyi toq quşanda demədi din yalandır dedi dinin bu sözünün mənası bu deyil Bu ayənin mənası bu deyil. Xəvaric İslamın sözünün öz istəyi ilə dəyişdi. Niyə bu təfəkkür yarandı ümiyyətlə? Çünki İslamın sözü ilə bunun istəkləri üst-üstə düşmədi, uyğun gəlmədi. Gəlməyəndə nə dedi? demədi biz səfi düz başa düşməmişik ya biz qəbul eləmirik dedi yox bu ayənin mənası bu deyil fikri dəyişdi. O da ayədən nəticə alırdı. O hansısa bir roman kitab oxumamışdı, nə bilim hansısa bir hansısa bir fərqli bir kitab oxuyub gətirib o sözləri orada demirdi ki. O da Quran oxuyurdu. Sadə fərq bu idi ki Quranın haqq proqramı, haqqın istəkləri onun nəfsi istəklərindən üst üstə düşmədi deyə dedi ki bu ayənin mənası bu deyil. İmam zaman alayhissalam zuhur eliyəndə imamın ən mühüm çətinliyi alimlərlə olacaq. Hədis. Öz fikrim deyil ha, hədis. Diyəsənər ki, bu ayədən bizim başa düşdüyümüz sizin başa düşdüyünüzlə fərqlidir. O mənanı ki, siz çıxardırsınız, o mənanı ki, siz eləyirsiz, o nəticəni ki, siz alırsınız, o sizin aldığınız nəticədir. İmam zamanla nə hesabama deyəcəklər ha? Hədisdir bu. Biz başqacür başa düşürük. Biz başqacür çıxarış edirik ayədən. Ən böyük çətinlik də bura burdadır. Onlar ki deyirlər biz Qur'anı qəbul edirik, İslamı qəbul edirik. Aynanın mənası biz dediyimizdir. Nəinki sən dedin. Şeyx Saduğun İkmalud Din kitabından da dediz. Yəni diqqətli olaq. Öz istəyəklərimizə görə şeytanın gedib toruna düşməyə Oçu imam gələndə deyəcəklər ki, təzə din gətirib. İnsanlar bənzərləri belə deyəcəkdə. Çünki imam zaman alayhissalamın təfsir elədiyi din bizim nəfsi istəklərimizlə uyğun gəlməyəcək ona görə. Yəni mənim istədiyim nəticəni çıxartmayacaq, mənim gözlədiyim cavabları verməyəcək. Onun gündəyə təzə din gətirir. Yəni əslində onun onun anlayışında din nədir? Din mənim nəfsani istəklərimlə toqquşmayan bir din. Yəni mənim mənfəətlərimi, şəxsi mənfəətlərimi əlimdən almayan bir din, fədakarlığı olmayan bir din, keçməyi bacarmayan bir din. O din ki, mənim istəklərimi əlimdən almır. Mənfəətlərimi, öz şəxsi mənfəətlərimi əlimdən almır. O din. İndi yeni bir dinlə rastlaşıb, o dün düşür ki, sən bundan keçməlisən, bunu tərk etməlisən, bunu düzəltməlisən, bunu belə eləməlisən. Onunla elə, hamsı şəxsi mənfəəti ilə toqquşub, deyir bu təzə gəlib elə bil ki, yəni indiyə qədər belə bir şey görməmişdi, eşitməmişdi. Bəzən insan danışanda da mübtəla olur ona. İstə bir din təbliğləsin. Deyim necə təbliğ eləyə bilərəm ki, yəni qulaq asanın məsələn narahat eləməsin. Yəni əgər qulaq asanın narahat eləmək meyar varsa, onda bu din niyə nəzər olub ki? Əgər qulaq asanın nəfsani <laughs> mənfəətləri ilə toqquşmayacaqsa, ümumiyyətlə bu din niyə təbliğ olunur ki? Din nəfsi islah eləmək üçündüsə, həm də bir işi budusa, Əbi danışmaq ki, nəfsinin islahına xidmət eləyəcəksə, nəfsinin istəklərini narahat eləyəcəksə, u duşmaq nəyə lazımdır ki? Ona görə haqqı əgər tanımaq istəyirsən insan, mütləq görəy ruhunun bağlantılarını təyin etsin. Əgər ruhun Allahdan başqa bir yerə bağlantıları varsa, mütləq şəkildə insanın haqqı tanımasına təsirin qoyacaq. Allah bizə haqqı tanımağı və o haqqı təbliğ eləməyi nəsib eləsin inşallah. İlahi Pərvərdigara sənət verirəm izzət və əzəmət və Ərhamər Rəhimin li və İmam zamanı aləhissalamun zuhurun təcili ilə ilahi bizdən dua istəyənlərin dualarının qəbul elə. Xəstələrimizə şifa inayatla, bizi canlıdan izləyən bacı və qardaşlarımın nə duaları varsa onlardan qəbul elə. Yadımızdan çıxan duaları bizim baramızda qəbul elə. İslamə xidmət edənlərin müvəffəq elə, bizlərə də İslamə xidmət etmək üçün təvfiq inayat elə. Vətənimizi, millətimizi yerin-göyün bəlasından hifz elə. Bu vətənin keşiyində duran asker və zabitlərimizi yerin göynbəlasından hifz elə, şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə, günahlarımızın üstündən qələmə əf və çək, bağışlamamış bizi bu dünyadan aparma. İlahi axira ah, qəbətimizi xeyirli qərar ver, elədiyimiz dualara İmam Zaman alayhissalamə aminçi qərar ver və İmam Zaman alayhissalamın zuhurun bizim zamanımızda qərar ver. Allahumma sənna ala محمد وآل محمد وآجل فرجهم